Gözəl bir komment gəlib. 30 ilin belə deyim də ağrısı acısı gedib. Oxuyuram. Qardaşım, mən hər gün yürüyüş edirəm, turba idmanı da edirəm, sağlam qidalanıram. Sizin sayənizdə şükür 30 ilin boyun bel ağrılarım gedib, başım heç ağrımır. Arxasınca da dua eləyib. Gözəl. Mən də buradan savab qazanmışam. Vallahi heç olmasa 100 nəfərdən bir 2-3 nəfər baxıb bu videolara bunları tətbiq eləyir, sağalır. Bu da mənə xoşdur, çox gözəl. Qalıcı olaraq videolar çəkib qoyuram ki, eləyin. Eləyin, vallah ki mən insanları bilirsiniz nəyə dəvət eləyirəm? Sağlam həyat tərzinə. Sağlam qidalanmaq, sağlam yaşamaq. Mən özüm. Mən heç kəslə işim yoxdur. Mən özüm həkimsiz və dərmansız yaşamaq seçmişəm. Əssalam.